tədris ilinin başlanması ilə birlikdə məktəbəqədər təhsil müəssisələrində sağlam və gigiyenik şəraitin yaradılması sahibkarların və müəssisə rəhbərləri üçün əsas prioritet məsələlərdən birinə çevrilmişdir. Bağça və məktəblərdə övladlarımızın xəstələnmə ehtimalını azaltmaq və sağlam bir tədris mühitini yaratmaq məqsədi ilə Profdez IPM MMC olaraq sizə yüksək keyfiyyətli dezinfeksiya xidmətini təklif edirik. Bu tip müəssisələrdən olan Banu Uşaq Bağçasında mütəmadi dezinfeksiya tədbirlərinin aparılmasına ciddi riayət olunur və növbəti dezinfeksiya tədbirləri tərəfimizdən həyata keçirilir. Yüksək keyfiyyət və etibarlılıq əsas amalımızdır. Biz yalnız ən yüksək keyfiyyətli və ekoloji cəhətdən təmiz məhsullardan istifadə edirik. Xidmətimiz beynəlxalq gigiyena və sanitariya standartlarına uyğun olaraq həyata keçirilir.